Azərbaycan prezidenti İlham Əliyev mayın 28-də Neftçala şəhərində yaradılan yeni bulvarla tanış oldu. Diqqətə çatdırıldı ki, 60 min kvadrat metr ərazidə salınan bu istirahət məkanında vacib iaşə abekləri, hovuz, fevvarə inşa olunub. Bulvar müasir işıqlandırma sistemi ilə təchiz edilib, geniş yaşıllıq və abaddlıq işləri görülüb. Burada yaradılan şərait bir daha təsdiq edir ki, son illərdə ölkəmizdə həyata keçirilən sosial iqtisadi inkişaf strategiyası bölgələrdə geniş miqyaslı quruculuq işləri ilə müşahidə olunur. Bu işlər həm də ölkəmizdə aparılan abaddlıq quruculuq işlərinin miqyasını nümayiş etdirir. Bulvarda yaradılan şəraitlə tanışlıq zamanı Prezident İntilamlı ameli və sakinlərin yay israyətinin təşkili üçün kür sahilində görüləcək əlavə tədbirlər barədə məlumat verildi.